Tural Əliyev Türkiyədə Mersin şəhərində yerləşən Mersin Universitetində təhsil alır. Onun dərsləri sentyabr ayından başlayacaq. O, vətənə gəlmək istəyir. Lakin dediklərindən belə anlaşılır ki, vətənə gedən yolda müəyyən maniyələrlə üzləşib. Yəni, səfirliklə əlaqə saxlamaq istəmişəm bir neçə dəfə. Yəni, haradasa bir ay içində, axır dünənki şükür Allaha ki, yəni, bilmirəm nə mi oldu, möcüzəm oldu, səfirlik telefonu açdı, yəni telefonu açıb, başqa məlumat yox, sadəcə adım, soyadım və əlaqə nömrəsi götürərək, yəni, bitdi bu dərəcə. Məsəl üçün, karantin rejimi olmasaydı, yəni, həm çalışırdım, həm də ailəmin dəstəyinə, yəni ki, burada keçinə bilirdim. Amma hal-hazırda sadəcə iş olmadığı üçün, yəni, paketçi işləyirdim sözün açığı marketdə. Amma hal-hazırda, yəni, işlər bağlı olduğundan dolayı mən, ev tərəfindən, yəni ev sponsorluğu deyim də sizə belə, ev tərəfindən göndərilən pulla dolanıram. Yəni bir dəfə sağ olsunlar səfirlikdən 200 TL-lik alış-veriş kuponu göndərdilər, qeydiyyatdan keçmişdik. Yəni, ondan sonra sadəcə sırf ailəm tərəfindən göndərilən pulla dolanıram. Yəni əslində məncə hava yolu ilə gətirsələr daha yaxşı olar. Çünki yəni quru yolu ilə Türkiyədən Azərbaycana, yəni 30 saat, 35 saat çəkir. Yəni, hava yolu ilə gətirsələr daha rahat olar. Yəni, ondan əlavə də çox insan vardır, yəni Türkiyədə. Yəni, vətənə qayıda bilməyən. Deməli, bu məsələ ilə bağlı ən başlayanda ilk Azərbaycan vətəndaşlarım buradan aparmağa, mən də xəbər yazdım o barədə. Mən şahidəm ki, baş konsul və baş konsulun əməkdaşları çox fəallıq göstərdilər. Onlar vətəndaşların bir an əvvəl ölkədən göndərilməsi üçün əllərindən gələn hər şey etdilər. Digər tərəfdən Naxçıvandan göndərmək istədilər. Bilirsiniz ki, o məsələ də sosial mediada çox ətraflı yayıldı, amma xoş şəkildə yayılmadı. Avtobus getdi, sonra Naxçıvana onları qoymamaq şey yarandı, sonra içəri alandan sonra təzidən yox, amma bizi buradan xilas edən məsələsi gündəmə gəldi. Sonra Nazirlər Kabineti qərar qəbul elədi ki, mənim öyrəndiyimə görə, siz məndən daha yaxşı bilirsiniz, xaricdən gətirilən vətəndaşların şərtlər qoydular. Yaşlılar olsun, uşaqlı qadınlar olsun, ondan sonra xəstələr olsun, belə. Bu siyahlar da toplandığı zaman təzədən mən də yenə bildiyim qədər Nazirlər Kabinetinə göndərilir. Orada təsdiq olunur. Bileti olsun vətəndaşların. Son aldığım məlumata görə charter reislərində azal təşkil edirdi, amma son aldığım məlumata görə Türkiyənin bilirsiniz ki, həm səfirliyi var, həm Kars'da başkonsulluğu var, həm də İstanbul'da başkonsulluğu var. İstanbul başkonsulluğunun xidmət ərazisinə daxil olan şəhərlərdə, vilayətlərdə təxminən 3000-ə yaxın Azərbaycan vətəndaşı ölkəyə getmək üçün növbə gözləyir. Burada başkonsulluğun heç bir təqsiri yoxdur. Çünki qanun qərar elə şəkildə qəbul olunub ki, Nazirlər Kabinetinin məsuliyyətindədir hər şey. Charter reislər az göndərilir. Demək olar ki, azal müəyyənləşdirir onda. Yəni, Xarici İşlər Nazirliyinin və yaxud da Nazirlər Kabinetinin də bu məsələdə bir dəxli və yaxud da müdaxiləsindən söhbət gedmir. Ona görə iş bir növü qalıb həm azalın ümidinə, həm də Nazirlər Kabinetinə gedən siyahının ümidinə. Burada bir çox problemlər var. Problemlərdən biri bundan ibarətdir ki, yataqxanalarda tələbələrə yer veriblər. Amma dərs ili də burada başa çatdı. Qayıtmaq istəyirlər, qayıda bilmirlər. Məsələn, bayaq Mersindən bir nəfər mənə zəng eləmişdi. Bilet tapsa belə azal ən erkən bir gün əvvəldən xəbər verir ki, məsələn, sabah reis olacaq. Bəzən xəbər gəlir ki, azaldan ki, 5-6 saat sonra təyyarə orada olacaq, hazırlaşsınlar. İndi təsəvvür edin, Mersindən təyyarələr uçmur, Türkiyənin daxili xətlər təyyarələri uçmur. Bir vətəndaşın, Azərbaycan vətəndaşının ona tutaq ki, xəbər verirlər ki, hə, sənə loteriya vurdu, uçacaqsan Bakıya. Onun 13 saat şeylə yol gəlməsi lazımdır, avtobusla. Oradan Mersinlə avtovazala gedməsi, hər saat İstanbula avtobus olur, olmur. Ondan sonra buradan gəlib aeroporta gedməsi, haradasa bir, ən az bir 20 saatlıq bir zaman məsafəsidir. 20 saatda onun azal təyyarəsinə çatması mümkün deyil. Adı da düşdüsə, siyahıya keçdisə, növbətlərin adları gəlir siyahıya. Ona görə burada
çok büyük bir problem var. Bunu həlləmək lazımdır. Baxın, sizinlə danışmadan əvvəl, təxminən yarım saat əvvəl bir məlumat aldım. Ayın birindən sonra, səhv etmirəmsə, yanlış hatırlamıramsa, ayın 9-unda Tacikistandan təyyarə gələcək, dövlətin təyyarəsi. 250 Tacikistan vətəndaşına burada dövlət hər cür yardım edib, konsulluq, səfri hər cür yardım edib. Ona əlavə 250 nəfər dəqiqləşdiriblər ki, burada Tacikistan vətəndaşı var. Bir təyyarə gəlib onları alıb götürüb aparacaq. Mənim aldığım son məlumata görə və Türkiyə miqyasında yaşayan şəhərlərdəki fərqli-fərqli Azərbaycan vətəndaşlarının hamısının bir yerə təxminən 5000 nəfər Azərbaycan vətəndaşı Türkiyədədir. Ondan əlavə qiymətlər barədə narazılıqlar var. 190 dolar tək tərəfə. Şərtlərdən biri də göndərmək üçün bu insanların əllərində biletlərin olması, daha əvvəldən alınmış biletin olmasıdır. Daha əvvəl alınmış biletə insanlar bilet almağa cəsarət eləmirlər, çünki nə vaxt gedəcəkləri məlumdur. İkincisi də biletin qiymətindən şikayətlər var, 190 dolar tək tərəfə. Normal vaxtlarda İstanbuldan Bakıya təyyarə biletləri 140, 145, 150 dolardır. İndi bu virus şəraitində bu insanlar uzun müddətdən bəri buradadırlar. Yardımlar hesabına çoxusu bələdiyələrin, İstanbul Büyükşəhər Bələdiyyəsinin, rayon bələdiyələrinin, yaxın qohum əqrəbalarının, Türkiyə toplumunun yardımları sayəsində burada yaşaya bilirlər şeylər. Ona görə bunlara 190 dolar bilet bahalı gəlib. Bu məsələyə də diqqət göstərilsə, azal mümkün qədər, əlindən gəldiyi qədər bu qiymətdə aşağı çəkə bilsə, sala bilsə və bir an əvvəl bu insanları buradan apara bilsə, Tacikistan örneğini verdim ki, 250 vətəndaşları var burada. Qəti şəkildə təyyara göndəriləcək bu yaxın günlərdə aparılacaq hamısı. Tacikistan aparır, bəli. Dövlət həm yardım edib burada bu günə qədər. Çünki kompakt şəkildə bir yerə yollar hamısını və Tacikistan bir təyyara gəlib hamısını aparacaq yaxın günlərdə. Pulsuz, bəli, pulsuz. Eşitmədim bağışlayın sualınızı. Pulsuz, bəli, dövlətin təyyarəsinə gəlib aparacaq. Əksər ölkələr pulsuz aparırlar. Məsələ ilə bağlı Xarici İşlər Nazirinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva bunları söylədi. Stat, Türkiyədə qalan vətəndaşlarımızla bağlı dəfələrlə açıqlama vermişik. Özünüz də bilirsiniz ki, vətəndaşlarımız geri qaytarılır. Türkiyənin halında charter reisləri təşkil olunub və proses hələ də davam edir. Statın sonu. Türkiyədə qalan vətəndaşlarımızın sayı həqiqətən mi 5000-dir sualını isə Xarici İşlər Nazirliyinin rəsmisi belə cavablandırdı. Stat, məlum məsələdir ki, Türkiyədə vətəndaşlarımız çoxdur. Aralarında əksəriyyəti tələbədir. Rəqəmdən asılı olmayaraq, Azərbaycanda bu vətəndaşların karantində yerləşdirilməsi məsələsini diqqətə almaq lazımdır. Statın sonu.